Kostümunda qarası olub bitib, bu dəfə gəlib yaşlı, gözəllər. Bax, yaşlı da çox gözəldir, rəng axtaranlar üçün gözəl bir seçimdir. Burada 36'dan 52'ye qədər verə bilirik ölçü. Yəni bütün ölçülərə uyğun bir kostümdür. Qiymət 245 manatdır. Qız Aynə xanım yazır ki, əvvəllər boy təkilərə bantofta deyirdilər. Hə, ola bilər. Sonra bu gözəllik gəlir. Xeyirdə şəkildə satılır. Keçən həftə canlıda demişdim, qurultaya ən çox satdığım dəstər oldu bu sıra. Bütün iş xanımları, bütün möhtəbər iş xanımları qurultaya dəvət almışdır. Hamısı da buradan seçib. Görürsünüz, bir-bir qalıb bunlar. Amma bunlar təzə gəlib. İstədim elə təzələrlə sizi tanış edeyim. Chanel. Sıx toxuma, belə bir gözəl yun pambıqla yun tərkibli sıx toxuma trikotaj jaket. Bu da onun qələm ətəyidir. Yanında kiçik razrezi var. Çox qəşəng kostyumdur da. Yəni bu bizim bu çıxda çox sevildi bir sözlə. Yəni gözəl bir kostyumdur. Ölçü gedir 42-dən 52-yə qədər. Əli bəyin keyfi niyə yoxdur? Ha? Əli bəyin keyfi niyə yoxdur? Yox, şükür Allah, hər şey yaxşıdır. Biraz başım ağrıyır xanımlar. Bugün inanırsınız, dünən İlahi xanımla canlı açmışıq. Bugün bütün Bakı burada olub. Hamıyla danış, hamıyla görüş, hamıyla söhbət elə. Dəhşət yorğunam, amma bugün canlı açmalıydım. Çünki bir şeymə, belə deyim, düşdü başıma, onu eləməsəm olmur. Nə olur olsa demişdim bugünləri canlı açmalıyam. Fikrimdə var idi ki, bu həftə son canlılarımızdır da bu ilin inşallah ki çıxır ilimiz. Ona görə son canlıları izləyirsiniz bu ilin son canlılarını. Yeni ildə inşallah yeni canlılarla, yeni gözəlliklərlə qarşınızda olacaq. Ağ üstlüsü də var xanımlar. Bax bu ağ üstlüsüdür. Xanımlar da maşallah sırası bilirlər ki. İlahi xanımsız üzü gülmür. O da olar. İsti çay için. Yazıblar. Hə, içmişik, valla çay da içmişik, kofi de içmişik. Siz izləyin. Bax, bu da qəşəng bir ağ kostyumdur. Belə bir super kostyumdur ki, hər yana giyə bilərsin. Bayaq bir xanım bu kostyuma baxırdı oğlunun hərisi üçün. Dedim, uyğun olmaz, amma indi zövqlər müxtəlifdir. Bax, bu da gözəl bir kostyumdur. Mən bunlara ofis kostyumu deyirəm. Siz amma tək ofisə deyil, hər yerə seçə bilərsiniz. Bax, belə gözəlliklər. Daha sonra sizə göstərəcəm belə bir dəst, bax belə, gözəl bir dəst. Hansı ki, qurultaya dediyimiz o dəstlərdir, yəni sən gəlsən yaxına. Bax belə, eyni ətəkdir, qələm ətək. Bu da onun üstləri dəyişir. Burada axşamınız xeyir olsun, Sevinç xanım. Bax, bir ətəyin üstündə sizə cürbəcür üstlər göstərirəm. Pencək deyirsiniz, jaket deyirsiniz, kofta deyirsiniz. Bax, üçü birində müəllimə, iş xanımı, ofis. Bayrandır, bax, tədbirlər olacaq, korporativ tədbirlər ki, hansı ki, elegant kübar xanımlarımız ciddi obrazda görünməyi sevir. Bax, belə bir, gördüyünüz kimi, bax, belə klassik, elegant bir obrazda. Qiymətlər sonunda qeyd olunur. Siz deyəcəm indi qiymətləri də. Çox keyfiyyətli markadır bu arada. Expos Line-ın studiya liniyasıdır. Ölçü də 42-dən 50-yə qədər verə bilirik. Qiymətləri də 165 manat, əladır. Yəni 150 manata endirimlə əldə edə bilərsiniz bizdən bunları. Çox yaxşıdırlar. Ölçü və qiymətlər qeyd olunur. 165 manat, hə, 165 manat. İndi bayrama görə bütün mallarda endirimlər də edirik müəyyən. Buradan demirəm, ancaq canlıdan gələnlər üçün endirim edirik. Bax, bu da bir sini yubqa ilə sini üst. Bax, bu da çox gözəldir. Yəni, xanım xatın bir xanım obrazıdır. Yəni, bir çox xanım özünü bunda görür artıq. Bilirsiniz ki, hansı xanımların tipajıdır. Buyurun, gəlib əldə edə bilərsiniz, gözəllər. 42-dən 50-yə 165-150 manat çox yaxşı qiymətlərdir. Birinci göstərdiyim, deyəsən, biraz... Ağ kostyumu bir də göstərərdiniz, zəhmət olmasın. Bu ağ kostyumu bir də göstərə bilərsiniz. Bu isə 200 manatdır. Hı-hı. Bu da iki rəng seçimi var. Qarası da var, hə? Axşamınız xeyir olsun, qiymət bölüşü qeyd olunur. Bunlar daha çox satırsız ki, mən heç görmürəm. Hmm. Bundan yenə zakaz edəyərik. Əla kostyumlar. Salamlar. Sonra sizə göstərim. Canım, çox sağ olun, Abbas abi. Allah hamıya bolur üzü bərəkət verir. Düz karandaş ətəkdir, qələm ətək. Belə bir trikotaj, qəşəng kofta ilə rimşoku da var üstündə. Yubqanın baxın, belə cibləri də görürsünüz, maraqlı ciblə. Belə bir qəşəng kostyumdur. 42-dən 50-yə qədər olur. 160 manat, 150 manata da ala bilərsiniz bizdən bu kostyumu.
tüm mallarda nisbi müəyyən indirimlərimiz var. Bayrama görə bugündən başlayır bu axşamdan. Ta gedir bayram gününə qədər. Sabah həftə sonu gəlin xanımlar. Nə qədər gəlin? 150 nəfər. Nə qədər? 150. Əli bəyin göstərdiyi şəf kostümü 200 manata dedi, 170-ə verərsinizmi? Hansı kostümü? Bilmirəm, gələrsiz, giyərsiniz, baxarıq, endirimlər eləyərik. Bax belə. Göstərdiyi bu da bir yaxşı kostümdür ki, bunun dekoru yanda olur əslində. Bax belə. 150 nəfərik. Haradadır cəmaat? Niyə yoxdular? Bəli. Hə? İşdən evə gedirlər. Yox, elə dünən də. Hər gün bu vaxt açılığı 500 oldu. Bugün niyə 150? Yavaş yavaş artırıb, bir 120 idi, 163 nəfərik, 165. Bax, bu da tafta-bafta yubqadır, belə bir qəşəyin avantqard stildə. 36-44 ölçü aralığında. Salam, Əliyeva. Qiyməti 250 manat. Sonra sizə bir dənə kostüm göstərim, gözəllər. Bax, belə bir yaxşı kostümümüzdür, bir ədəd qalır. Axşamınız xeyir. Bax, belə paçka yubqadır bu formada. Çox qəşən kostümdür, əlvan, rəngli, gözəldir kostümdür. Ölçü də əla ölçü qalıba. Topuş cavan qızlar 18-25 yaş aralığına. Gör nə qəşəng bir şeydir bu. Hə, cavan. Çox qəşəng. İndi mən 18-25 dedim də, lap 35-45 də ola bilər. Bəli. Bəyəm bir xanım 55 yaşı vardı, bu yubqanı geyib geyinir dedim. Bu hara sizə var. 215 manat. Bax belə. Nərmin özdə endirim. Endirim eləmişəm. Ay Nərmin, sən maşallah. Sən mənim menecerim olmuşsan, ha bilirsən. 250 eləm, sən 215 eləm. Menecerimi ara, ben de seni arayacağım hep. Akşamınız feyiz dəmin efendim. Menecerimi ara, kino var idi, baksana. Şimdi ben de seni mi arayayım? Hiç aramaya gerek yok mu galiba? Bu da neşeydi menecer? Bu. 95 manata, ha? Hanımlar, bizim menecer şok edib. Bak 95 manata kofta alırsınız bizden, böyle bir qəşəng kofta. Yubqanın üstündə Novqot podarkası. Amma dərsdir də, yəni 95 manatdır. Bəli. Bax belə. Menecer, mən bunu silmişəm səhifədən. Elə bilmişəm bitib, silmişəm. Yo, var idi. Var səhifədə bu. Bəli. Qalmışdı. Bu neçə yerdir? 200 manata bax, bir dənə belə qəşəng kostyumumuz var. Hicablı xanımlara. Bir ədəd qalıb bunu. Sonra, bak bir dənə belə bir kostüm qalıb, gözəllər. Bunları da endirmişik. Bunun da ölçüsü 36-38-40-dır. Bir xanım yazıb ki, çay dəmləyirlər. Ona görə yoxdular. Hə? Bir xanım yazıb ki, çay dəmləyirlər. Ona görə yoxdular. Hə, bu çay yaman sevmə olub. İndi arsız, bak, valla. Bugün 3-4 xanım gəlib, özə nə xanımları. Məclis yaraşır, ev yaraşır xanımlar. Gülə-gülə kasaya ki, çay dəmləmişəm, nəlbikinin altından götürmüşəm, yüzlükləri gəlmişəm. Bir mövzu salmışam, bütün Bakıya tema salmışam. Bilməyənlər üçün də bugün arada bir axşamınız xeyir, bizim podium yazıblar. Çox sağ olun, Günay xanım, hər vaxtınız xeyir olsun. Sizin üçün belə bir gözəlliklər. Menecer, bu dərsdir, eləmsən bu qiymətə. Bəli. 130 manata. Gözəllər, bax, bir dənə belə qəşən kostüm edib menecer, indirim. 130 manata. Poçunu. Bəli. Əladır. Mal da qəşəngdir, yəni kimi uyğundursa gəlsin, alsın, çox qəşəngdir. Bayramdır, bax təzə-təzə giyinin. Bugün mən yubqa giyən, şalvar giyməyən bacılarım, mamalarım, qızlarım. Bax, sizin üçün göstərirəm ki, şalvar giyməyənlər çoxdur da, qışda da hələ yubqa giyinir. İsti çoxlu, qəşəng kostyumlar, baxın. 95 manat olan kostyum neçə rəzmirdi, biri yazıb. Hə, baxaram indi. Bax, bu da qəşəng bir kostyumdur ki, 42-48 ölçü aralığındadır. Bunu da endiribsənmi? 140 manata. Belə bir dənə qəşəng kostyumdur, gəlibdi, bitirdi. Bax, bu kostyum gəldi, bitdi, gözəllər. Gəncədə sizə qucaq dolusu salam. Ya, elə belə çox sağ olun, Günay xanım. Bax, görün, nə yazıb bu burada. Carrefour Fiber, yəni ki, gözəl hazırlanmış bir məhsuldur. Bax, görürsünüz, 50% krom kotun haşlanmış pambıqdan trikotajdır. Çox qəşəng maldır, çox. Brand mallardır ya, hələ belə ucuzdur. Mən sizə mal göstərmirəm, yaxşı mallar göstərirəm. Axşamınız xeyir, bizdə bir kart keçərlidir. Böyük bədən, 50-56 ölçü, amma sportivno kostyum. Fatma xanım, gəlin bizim də müştərimiz olun. Bax, belə bir dənə yaxşı kostyum ala bilərsiniz, böyük ölçü sportivno, yaxşı kostyumdur. Trikotajdır, nəmiş, gəl də yaxın. Bax, belə. Trikotajdandır, çox yaxşı bir kostyumdur.
Bax belə. Görürsünüz, bax belə əla kostyumdur. Salam Bərdədən. Ah, qarası salam. Axşamınız xeyir olsun. Ah, qarası da çox qəşəngdir. 50-56 ölçülərdədir, bax bu gözəllik. Bunu da maşallah olsun, Darkman-lə. Bəlkə bir 20 dənə satdıq. Son bir dənə qaldı. Dünən də aldılar, bugün də aldı bir gözəl ailə. Bax, bir dənə qaldı. Grubo Vesca köbut toxunuş. Və belə bir dənə yaxşı kostyumumuz var. Çox yaxşı kostyumdur. 50-56 ölçü, qiyməti də yaxşı.